Salam hörmətli kanalımızın dəyərli izləyiciləri. Bu günləri mən sizə 4 otaqlı, belə həyəti olan bir ev təqdim edirəm. Evimiz yaxşı bir yerdə yerləşir. Prospektdən bir 200 metr içəridə. Bax, həyətimizdə sanuzel sanitar qovşaqdır. Bax, belə bir sanuzel var. Bax, burada da həyətdə kladovkalar. Nə istəyirsən yığmağa kladovkalar daşla hörülür. Evimiz 3 pilləkənin üzərində yerləşir. Bax, qalxdıq. Hörmətli izləyicilərim. Bax, bura bizim qonaq otağımızdır. Qonaq otağımızdır. Dədə-baba evi dediyiniz dədə-baba evi. Bax, bu dədə-baba evidir. Çoxdan tikilmiş evdir. Qəşəng evdir. Bax, burada bizim yataq otağımızdır. Belə bir yataq otağımız var, hörmətli izləyicilərimiz. Evimiz təmirlidir. Normal, orta təmirlidir. Bax, burada ikinci yataq otağımız. Bax, burada isə xudmani bir dənə uşaq otağı var. Yəni 4 otaqlıdır evimiz. Hörmətli izləyicilərimiz, bax, burada mətbəximizdir. Mətbəximiz də kifayət qədər genişdir, normaldır. Evimizin qiyməti 63 min manatdır. Real alıcıya cüzi endirim olunacaq. Sağ olun, kanalımıza abunə olmağı unutmayın.